Hayır. Dergane hanım hazır ve... Dergane gel bırak. Şunlar siz de gelin. Salam ver Eyda. Salam ver. Gelin görüşe. Mənlə müəllimlə. Ay maşallah. Adam bu əjdahadır ki. Ada bax. Ada bu əjdahadır ki. Muskullarına bax muskullarına. Salam, salam. Bu gəl. Yo balaca bir əjdahadır. Gəl hələ, gəl hələ gəl. Sən adın nədir? Əs sən nə gözəl adın var. Necə oxuyursan? Dinən əla. Dinən at. Adam bu da müharibə veteranımız. Bu da əjdahadır ki. Allah saxlasın. Allah saxlasın. Allah balalarınızı saxlasın. Biz də təşəkkür edirik. Millət İttifaqının rəhbərliyinə göstərdiyin gözəl təşəbbüsə görə. Həm təşəbbüs yaxşı təşəbbüsdür, həm müqəddəs təşəbbüsdür. Və burada olub olmayıb bu təşəbbüsü dəstəkləyənlərə təşəkkür edirik. Bu tək bir şəhid ailəsinə, bir şəhid şəhidin bacısına deyil, ümumiyyətlə bütün şəhidlərə, şəhidlərin ailələrinə göstərilən qayğı diqqətdir. Və başqa sözlə, möhtərəm cənab prezidentin, dövlətimizin, hökumətimizin şəhidlər barəsində dövlət siyasətinin yerlərdə müvəffəqiyyətlə yerinə yetirilməsinin bariz nümunəsi var. Bir daha hamımıza təşəkkür edirəm. Özür və mənimlə gələn hörmətli millət vəkilləri, bir iştirak edən şəhid valideynləri, hörmətli analarına, atalarımıza adına və arzu edirik ki, uşaqlarımız bu evdə xoşbəxt, firavan yaşasınlar və dayıları kimi layiqətli, layiqli övlatlar olsun. Minnətlər olsun. Şükürlər. Bir şey mənim. Bir yerdə olsun. Bir sinir. Bəli. Bugün hasallan ehtiyacı olan bir ailəsi üçün bütün masallı birləşir və gözəl bir ev ərsə gətirir. Rəhmət olan hər birinə dərin təşəkkür edirəm. Özüm üçün də xoşbəxtliyə baxıyım. Həm hər gün işi olan Araz müəllim bugün vaxt tapdı, Məşhur müəllim vaxt tapdı, gəldik. Zəhməti və əmək olan hər bir insana deyirək sağ olun. Masallı ona görə gözəl diyardır ki, burada zəhmətlə döyünən insanların sayı çoxdur. Dövlət başını sevənlərin sayı çoxdur. Mənə belə ki, belə biri və 5 gördüyünüz ki, bir zaman bunlar böyüyəcəklər və bunların da belə xeyir əməlləri olacaq. Çünki onlar görüblər, götürüblər, onaylayacaq. Allah hamısını qorusun. Və sizin də təbii ki, Şəfa xanım, bu birləşdirməkdə, təşkil etmədə işi xüsusidir. Buna görə də bir də sizin də bu zəhmətinizə görə deyirəm ki, var olun. Qoy bu birinci ilə biriniz qalmasın, bundan sonraki də olsun. Və biz də imkan daxilində nə mümkünsə eləyəcəyik. Sağ olun. Mən minnətdar olmaqdan sizə zəhmət çəkirsən hər bir adam, əmək çəkirsən, istər maddi, istər mənəvi, Allah razı olsun, sizin gördüyünüz işlər, böyük işlərdir. O gün olsun, imkan olsun ki, bu balaların xeyir işləri bu evlərdə olsun, o bizdə iştirak edəcək. Bacımıza da sağ ol, deyirik ki, belə bir 5 yıl var, böyüldü. Allah olaraq can sağlığı, xoşbəxt. Bundan sonra anam da evlatlarının xoş günüdür. Mən də əlavə eləmək istəyirəm. Bu gün dünyamızda olan hər kəsə, öncə Cənab Prezidentimizə qarşıdan onun doğum günü gəlir. Bu açılış onun doğum günü münasibəti ilə açılış olsun. Rayon rəhbərimizə, hörmətli Araz müəllimə, deputatlarımız Anar müəllim, Məşhur müəllimə də təşəkkür edirəm. Burada olan hər kəsə təşəkkür edirəm. Şəhid ailələrimizə minnətdarlığımı bildirirəm. Bu gün mənə tək qoymadı, sizə təşəkkür edirəm. Sağ olun, biz bir daha təşəkkür edirik. Biz sizə təşəkkür edirik. Və hesab edirik ki, son olaraq bu təşəbbüs davamlı olacaq. Hamımız əl-ələ verəcəyik. Bu bizim içimizə verəcəyik. Bundan da sonra, bəli, bu işləri davam edir. Bir daha təşəkkürlər. Mən də söz demək istəyirəm. Buyur, əlbəttə, əsasən sən. Gəl, gəl. İcazə verin, buyur, desin. Prezident İlham Əliyev və
ailəsinə təşəkkür edirəm və minnətdarlığımı bildirirəm. Şəfa xanım və ailəsinə təşəkkür edirəm, minnətdarlığımı bildirirəm. İcra hakimiyyəti və ailəsinə minnətdarlığımı bildirirəm, təşəkkür edirəm. Xatirə xanım və ailəsinə təşəkkür edirəm, minnətdarlığımı bildirirəm. Eldəniz dayı və ailəsinə təşəkkür edirəm, minnətdarlığımı bildirirəm. Xalid dayı və ailəsinə təşəkkür edirəm, minnətdarlığımı bildirirəm. Və bizə bütün kömək edənlərə təşəkkür edirəm, minnətdarlığımı bildirirəm. Bir daha prezident İlham Əliyevə minnətdarlığımı bildirirəm. Yaşasın prezident İlham Əliyev. Abdullah müəllim buradadır, Ağa Rəşid müəllim buradadır. Onlar hamısı dəstək olublar, sağ olsunlar. Hamısı sağ olsun. Bəli, bu kollektiv işdir. Var olsun bizim təmiz ürəkli, təmiz qəlbli qadınlarımız, igid mərd oğullarımız. Yaşasın Azərbaycan, yaşasın Ali Baş Komandan. Biz qalib Azərbaycanlı olarıq. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Buyurun. Bir balaca dərsə getmirdə, ha? Bizim 4 il. Buyurun. Açın. Allah xeyir versin. Xeyir olsun. Lenti kəsək burdan. Gəlin. Uşaqlar gəlin, tutaq lenti. Gəlin burdan hər birimiz tutaq burdan. Buyurun. Açın, açın. Ah, tutdun. Ay, sağ ol. Alın, bunları da yadigar saxlayarsınız, yaxşı? Açıldı. Saxlayarsınız. Bəli, alqışlaya bilərsiniz. Xeyri olsun. Buyurun. Bu açardı ki, bu biridir, hə? Bu biridir. Bunlar, ya Allah, xeyirli olsun. Buyurun. Gəl. Bəzənə, keç sənə qızın. Birinci sən keç, anı keç. Gəl, gəl. Bir daha biz öz təşəkkürümüzü bildiririk. Bir daha bu təşəbbüsdən sevincimizi sizə çatdırırıq və ən böyük arzumuz odur ki, tək masallı da yox, bütün ölkəmizdə şəhid ailələri, qazilər və müharibə iştirakçılarının bütün problemləri, xüsusilə məişət problemləri, sosial problemləri bu vəziyyətdə yüksək səviyyədə yerinə yetirilsin. Belə düşünürük ki, bu həm də bizim müqəddəs şəhidlərimizin ruhlarının şad olması deməkdir. Bir də bu işdə zəhməti olan təşəbbüs göstərənlər, onlara yardım edənlərin hamısına öz minnətdarımızı bildiririk. Bir daha bu evdə xoş, firavan həyat arzuluyuruq. Çox təşəkkür edirik. Çox sağ olun. Minnətdarım. Buyurun, əyləşin. Biz əyləşməyəcəyik. Biz əyləşin yerimizdə. Siz əyləşin yerimizdə. Əyləşin yerimizdə. Xeyr olun. Xeyr olun. Xeyr olun. Xeyr olun. İki. Üç. Gözəl. Ən yaxşı balaca. Aslında ən balaca. Sağ olun. Kimsə köməkli eləyəcəksə? Kimsə köməkli eləyəcək? Hə, siz özünüz yox. Elə. Gəl. Bütün bütün şəhid var yerlərinə, burada olanlara, olmayanlara bir daha onlara salamlarımızı çatdırın və bura gəldiyinizə belə sizə təşəkkür edirik. Hesab edirik ki, hamımızın sevincimizdir. Allah köməyiniz olsun, Allah şəhidlərimizə rəhmət eləsin, aranlarımıza can sağlığı olsun, Allah vətənimizi, prezidentimizi qorusun. Sağ olun, təşəkkür edirik.
Sağ olun. Sağ ol. Başla. Vakti ayrıca teşekkür ederim. Sağ ol. Bütün bu işi ərsi gətirənlərlə razı olsun. Amin. Şahın müəllimində Allah canı sağlığı versin, balası sağlasın ki, bütün tədbirlərdə və onun hər bir tədbirində can yandırır. Allah hər kim burada köməkliyi göstərirsə, bağlarını sağlasın. Allah bu qapıya şaddır, qismət eləsin. Allah bu bağlara. Bura gələcəyin əsgərlərdir. Rüzgarlı. 5 zaman igid əsgər anamız böyüdür. O gün olsa onların toyunu görə inşallah. Allah xeyir versin. Burada halkla qardaşdır, Ruslan qardaşımızdır. Canlar sağ olun. Bir-bir ad çəkmə yox, hamı burada olanlar və işləyənlərdir. Mən arzu edərdim ki, Şəfa xanım bu gördüyü xeyir işlərdən əl çəkməsin, elə davam eləsin. Sizlərin sayəsində. Davamı gəlsin. Davamı gəlsin inşallah. Sağ olsun Şəfa xanım. Mən çox gururluyam, həqiqətən. Yəni sizlər, hər kəs, bütün masallı cəmatı bizim yanımızda oldu, bu ailənin yanında oldu. Fərq eləməz, şəhid ailəsi olsun, ehtiyaclı ailə olsun, qazi ailəsi olsun. Biz həmrəy olmalıyıq, hər birimiz bir-birimizə dəstək olmalıyıq. İnanın ki, bu evi ərsəyə gətirmək o qədər çətin deyil. Yəni, mən sıravi vətəndaşam. Biz bunu eləyə bildiksə, elin dəstəyinə, hər kəs eləyə bilər. Yəni, o qədər də çətin, yaxşılıq o qədər çətin deyil. Yəni, mümkün olan bir şeydir. Hər birinizə təşəkkür edirəm, var olasın. Onunla bacarıb ərsə gətirmək lazım. Biz də sağ olun, əlbəttə. Allah bu həyətə xoşbəxt günlər nəsib eləsin. Yəni, xoş günlərdir. Yəni, yuvaq, ev, başqa bir şeydir. Yəni, hər kəsin öz evi olmasın, hər kəsin arzusudur. Bu balacalara baxdıqda, Azərbaycanımızın suverenliyi uğrunda canını fəda edilmiş əsgərlər zamanında belə uşaqlara sahibdir. Yəni, o əsgərlər ki, əzablı günlərdən çıxmışdır, hansı fədakar əsgər, cəsir əsgər olurlar. Allah eləsin ki, bunlar da həyatda cəsir bir övlad olsun. İnşallah bundan sonra Azərbaycanımıza Allah müharibə orada qismət eləməsin. Zaten Azərbaycan ən gözəl zamanı yaşayır, tam suveren olaraq Azərbaycan bu illəri yeni ilin qeyd edəcək, tam suveren Azərbaycan olaraq qeyd edəcək. Yəni, bu uşaqları görürsən, adam həqiqətən qürür buyur. Biz o zaman masallı Azərbaycan xalqı olaraq əlin barmaqları kimirik. Tək-tək barmaq, amma yığılanda yumruq. Yəni, yumruq qarşısında heç nə qala bilməz. Yəni, yumruq olduq, evi tikdik. Yumruq olduq, torpaqları azad edək. Bir daha sizlərə xoş günlər arzu edirəm. Şəfa xanım, sizlərə də minnətdarlığımı bildirəm. Vəsilə oldunuz. Yəni, bilmədiklərimizi siz yadınıza saldınız. Biz masallı ərazisində də, masallının digər ərazilərində də xeyirsevər isnadlara qoşularaq. Amma siz yəni sağ olun ki, belə işləri ərsiyə gətirirsiniz, yada salırsınız və bizim kimi imkan sahibləri də, yəni bu az təminatlı ailələrin yanında olur. Hər zaman həyatda mən baxmışam, acı çəkən insanlar, kasıbçılıqla yaşayan insanları, varlı insanlar üçün Allahın sanki bir imtihanı kimi görmüşəm. Yəni Allah o insanların, acı yaşayan insanlara görə, varlı insanlara vicanə qalacaq ya onların acılarına şərik olacaq. Deyir, adam ağrı hiss edirsə, canlıdır, başqasının ağrısını hiss edirsə, insandır. Çox sağ olun, bir daha. Bu xoşu çox sağ olun. Təşəkkür edirəm ki, bir daha da bizi dəvət etdiyiniz. Adım sizə. Bismillahirrahmanirrahim. Mən əvvələn şəhid ataları, şəhid anaları salamlayıram. Və bu gözəl işdə zəhməti olan hər kəsə təşəkkürümü bildirirəm başda, xanım olmaqla.
Hər kəs maddi mənəvini dəstək göstərir, sağ ola, ömrün uzun eləsən. Vallahi sevindirici bir haldır. Yəni söz deyilib, kifayətdir. Allah birliyimizi daha da güclü eləsin, rəhbətimizi daha da güclü eləsin. Biraz bu şəhid atalarından, ağalarından bu illəri biraz uzaq qalmağımıza səbəb. Əslində uzaq deyil, sadəcə olaraq onları görəndə həm xəcalat çəkirik, utanırıq, həm də ki o ağırlı günlər yada düşür, təzədən elə bil. Amma bilin ki, biz həmişə ürəyimizdə söz, həmişə sizin elə bizladığınız kimi, çiçəyimiz kimi sizin xidməti üzrəyik həmişə. Allah bu balaları da xoşbəxt eləsin. Onların simasında bütün balalarımızı, cavanlarımızı xoşbəxt eləsin. Allah qarla gəldi günlərimizi xeyirli günlər. İnşallah hamımıza, bütün xalqımıza, millətimizə nəsib eləsin. Şəhidlərimizin məqamı dəfələrlə demişik, çox alıdır. Allah onların məqamını daha da ali eləsin. Vallahi elə, əslində bir çay da içiriksə, su da içiriksə, vallahi bunu rahat içiriksə bugün. Qardaşımız deyən kimi, o suveren tam ərazilərimizin azad olunması günlərin ki, biz bu günləri iftiharla yaşıyoruz. Bu birinci növbədə şəhidlərimizə borcluyuz, onların ailələrinə borcluyuz. Ona görə bu gözəlliyi, bu sevinci bizə bəxş edən bütün insanları, dünyasında yaşayanların ruhları şad olsun. Həqiqətə olunur və Allah uzun ömür, can sağlığı ətə eləsin. Sağ olun, sağ olun. Sonra yadaşdan da, Allah, mən hər sözün yaxşısı deyildi və heç mənə bir dənə mənə baş söz vermədi. Mən bir dənə onu deyə bilərəm ki, Allah buyur da xeyir versin. O gün olsun bu 5 bala hərəsi özü üçün 3 mərtəbə, 4 mərtəbə evlər dikir. Onlar kimlərəsə evlər dikib, bağışlasın, boylarına gələr. Şəfaq hanım da əziyyət çəkib, qabağa düşüb, böyülü eləyib. Allah onda canı sağ eləsin. Kimin nə əziyyəti olur, maddi, mənəvi, hamısının canı sağ eləsin. Sağ olun. Sağ olun. Şəhətlərimizdə alır. Çox sağ olun. Bir dənə. Adınız ucalardadır, zirvələrdədir, ey şəhidlər. Siz canınızı bizə görə fəda etdiniz, vətənə fəda etdiniz. Sizi heç vaxt unutmayacaq. Çox sağ olun. Sağ olun.